bizdə açığı odun yandırırdı. Kim tapırdı odun, kim səliyərkadan istifadə eləyirdi. Çox azanacaqlı bir vəziyyət idi. Çoxu tapa bilmirdi, ev-əşi qızdıra bilmirdi. Artıq Lənkəranın Qumbaşı kəndinin sakinlərinin sözügedən problemi ösəllini tapdı. Bu gün kəndə mavi yanacağın verilməsi təmin edildi. Bununla da 270 abonenti olan kəndin sakinləri qış fəslində evlərinin qızdırılmasında çətinlik çəkməyəcəklər. Kəndə mavi yanacağın verilməsi üçün bir pilləli sistem əsasında 17668 metr uzunluğunda müxtəlif diametrli polietilen və metal borularla daşıyıcı və məhəllə daxili qaz xətləri çəkilib. Bütün abonentlərin mənzillərində sayğac və fərdi tənzimləyicilər quraşdırılıb. Kəbili qazdaki bizim işimizi məişətə yüngülləşdirəcəyidir. Evin qızdırılmasıdır odunla yanında tüstüsü, tozu və falanı, bunlar hamısı bizim əziyyətimizə gətirib çıxardırdı. Çoxu bu kənddə odun ala bilməmişdi ki, hansı ki qarşıda qış gəlir. Bu qazın bu gün gəlməyi, mavi yanacağın bizim kəndimizə gəlməyi həqiqi mənada bizim bu gün kəndimizə böyük bir abı hava yaradıb. Qumbaşı kəndindən sonra yaxın vaxtlarda Lənkəranın Haftoni qəsəbəsi də mavi yanacaqla təmin olunacaq. Hazırda həmin yaşayış məntəqəsində tikinti işləri gedir. İşlər başa çatdıqdan sonra 430 abonent təbii qazla təmin olunacaq. Məhəmməd Rəsayev və Şənəmmədov Lənkəran.